Heydər Əliyev Fondunun təşəbbüsüylə Bakı Marafonu 2022 başlayır. Bakı Marafonu bütün qaçış həvəskarlarını 5 illik yubileyində yenilənmiş marşrutda salamlayır. Mayın 15-də saat 10 tamamda Dövlət Bayrağı Meydanından dairəvi marşrut üzrə Dövlət Bayrağı Meydanına qədər 21 kilometrlik marafona qoşul. Küləyə qalib gəl. Marafonun eksklüziv tərəfdaşı Azercell şirkətidir. Ətraflı məlumat və qeydiyyat www.maraton.az saytında. Əlaqə nömrəsi 012 310 13 31.